Günümüzde müasir elektron avadanlıqların inkişaf etdiyi bir dövrdür. İnternet dövrüdür. Ona görə mən deyərdim ki, müasir valideynlərin çətinlikləri əvvəlki valideynlərə baxanda daha çoxdur. Ona görə ki, uşaqlar artıq erkən yaşlarından internetlə əlaqədə olurlar, elektron avadanlıqlarla əlaqədə olurlar və nəticədə onlar artıq o qədər bu şeylərə aludə olurlar ki, onları bu sevimli oyunlardan və yaxud da ki, o sosial münasibətlərdən ayırıb dərsə kökləmək valideyn üçün, həm də müəllim üçün həqiqətən də çox olur. Və belə şagirdlərin eyni zamanda psixologiyası da tamamilə fərqlidir. Aha. Əvvəlki şagirdlərin psixologiyasından da dəyişir. Diqqət edirsiniz, bir çox valideynlər və eyni zamanda müəllimlər şagirdlərin diqqətsizliyindən şikayət edirlər. Və onlar deyirlər ki, uşağı mən 5 dəqiqəlik dərs üstündə otuzdura bilmirəm, mətləbi ona izah eləyə bilmirəm, fikir orada-burada uçuşur. Bəzən də müəllimlərdən biz bu şikayətləri eşidirik ki, uşaqlara nəyisə fikri çatdırmaq olmur, uşaqların diqqəti yayılır. Bəli. Bu hamısı bu avadanlıqlara ifrat alüdə olmağın təbii nəticələridir. Deməli, müasir dövrdə informasiyanı daha çox gözləri ilə almağa öyrəşmiş bir nəsil yetişir və bu nəsil üçün informasiyanı qulaqdan almaq yorucudur. Ona görə də bunlar diqqətlərini nə valideynlərinə, nə də müəllimlərinə kökləyə bilmirlər. Bildiyimiz kimi də gözlə alınan informasiya daha rahat qəbul edilir və daha rahat həzm olunur. Və psixoloji səy etməyə də elə gərək yoxdur. Ona görə diqqətin yayılma halları həqiqətən çox baş verir. Müəllimlərlə şagirdlər arasında problemlər yaşanır. İndi burada bir maraqlı bir sual da doğur ki, yaxşı bu problemin qabağını necə alaq? Özü də geniş bir mövzudur. Əslində bu valideyn nəzarəti ilə məsələ həll olunmalıdır. Uşaqlara 2-3 yaşına qədər bu cür planşetlərdən, telefonlardan istifadə edilməsi qəti qadağandır. Çünki uşaq psixologiyasının ən mühüm dönəmidir bu 3 yaşına qədər. Kognitiv proseslər, düşüncə, yaddaş, bu cür funksiyalar başlayır uşaqlarda inkişaf eləməyə və belə bir dönəmdə inkişafın sağlam getməsi üçün mütləq olaraq valideynlər kənar və süni amillərin bu prosesə müdaxiləsinin qarşısını almalılar. Aha. Qarşısını almırlar. 3 yaşına, 4 yaşına kimi bəzən valideynlər sanki uşaqlarını susturmaq üçün, yəni əlinə telefon verirlər, uşaq telefondan oynayır, özü rahat olsun. Rahatlığını yaradır. Rahatlığını görür və nəticədə uşaq necə böyüyür? Uşaq öyrəşir ki, hər şeyi gözlə görsün və inandırım sizi, bu telefon oyunları və yaxud da bu sosial şəbəkələrdə o qədər maraqlı proqramlar və oyunlar olur ki, o marağın fonunda uşaq üçün dərs artıq çox maraqsız gəlir. Və gərək burada bir müəllimlərin də üzərinə bir yük düşür və rəqabət yükü düşür ki, bunlar artıq çalışmalıdırlar ki, dərs predmetini elə bir maraqlı tərzdə uşaqlara çatdırsınlar ki, onun maraqlığı oyunun maraqlığından daha yüksək olsun. Olmasa bu rəqabətdə həmişə müəllimlər ucuzacaqlar, həmişə valideynlər ucuzacaqlar.